dövlət ələ keçirmək istəyirdilər. Deyir ki, 2016-da hərbi qüvvələri ayağa qaldırıb uçaqlar, göydə, yerdə tanklar, toplar, hakimiyyəti ələ keçirib kukula Türkiyə qurmaq istəyirdilər. Bugün də yeraltı dünyanın adı altında Türkiyənin terrorə qarşı mücadiləsində, daxili sabitliyin qorunmasında böyük iradə sahibi olan Süleyman Soylu'ya qarşı bir ifşa edici, yalancı bir mövqeyin ortada olub, həmin ifşa edici ifadələrin arxasında Fethullah kimi kürəsəlçi qüvvələr, Fransa kimi, Almanya kimi, Türkiyənin dil duruşunu istəməyən Rusiya kimi qüvvələr də maraqlıdır və bütün cinayətkar aləmi də bu işin içinə yönəldiblər. Hətta ola bilsin ki, beynəlxalq cinayət aləmi, Rus mafiyası, Sovetlər Birliyindən qalmış Mərkəzi Asiyada olan Rus xüsusi xidmət orqanlarına bağlı olan mafiyalar Türkiyədə böyük hazırlıqlar görmüşlər ki, belə bir prosesi həyata keçirsinlər. Kürəsəlçi qüvvələrin pulları burada görünür, iştirak edir. Fethullah Gülənin adamları burada iştirak edir. Burada Azərbaycanın ciddi qüvvələri iştirak edir. Fethullaha və PKK'ya bağlı olan qüvvələr burada iştirak edir. Mən hesab edirəm ki, artıq Erdoğan düyməni basmışdır. Dünən dövlət başçısı ilk olaraq düyməni bastı. Süleyman Soylu'nun yanında olduğunu, dövlətimizin yanında olduğunu söylədilər. Bugün artıq dövlət iradəsi ortadadır. Sabahdan böyük həbslər, bu gecədən böyük həbslər başlaya bilər ki, onların da bir ucu Azərbaycana gələ bilər. Bəzi adamlar parlamentdən Azərbaycandan həbsxanalara gedə bilər ki, onu hazırlaşsınlar. Dövlətə xəyanət, heç kimə güzəşt olanmaz. Dədə, atamız da olsa, anamız da olsa, bacımız da, qardaşımız da olsa, dövlətə xəyanət varsa cəzasını almalıdır. Burada heç kimə güzəş yoxdur. Azərbaycandan bir adamın orada adı çıxarsa, bizi burada onu cəzalandırmaq qanuni yollarla bizim haqqımızdır. Türk dövlətinə və ümumiyyətlə Türkiyə-Azərbaycanın birliyinə qarşı dirəniş 5-ci kolonun və Azərbaycanda uzun zaman mafiyalaşan, çətələşən, milləti və dövləti əzən iqtisadi strukturlarımızı darmadağ edən qüvvələrin işi ola bilməz. Onlar hökmən cəzalanmalıdırlar. Artıq yetər millətin taleyinə məşğul olsunlar. Mən parlamentdə olan parlamentarlara da müraciət edirəm. Tezliklə Azərbaycanda ölüm hökmü bərpa olunmalıdır. Dövlətə və millətə xəyanət ölüm hökmündən cəzalanmalıdır. Onlara artıq ömürlü həbs yox. Onları millətin gözünün qabağında edam etmək lazımdır ki, onlar hər kəs yerini bilsin. Budur iradə, budur millətin iradəsi. Bugün kürəsəlçi qüvvələrin və üzərimizdə oyun oynayan qüvvələrin qarşısında aciz qalmaq böyük türk millətinə yaraşmır. Kimliyini bilən, türk kimliyini bilən ki, heç kimə yaraşmır ki, onların qarşısında əsir olsun. Hər hansı bir qəndildə onun bunun mafiya çətələrinin pullarınla Azərbaycanı və Rusiyanı, Türkiyəni, onun bunun qucağına atmaq istəyən, milli maraqlarımızı darmadağ edən qüvvələrin qarşısında özünü türk sayan heç kimdə aciz qalmamalıdır, sakit dayanmamalıdır. Bugün türk milli iradəsi Azərbaycanda və Türkiyədə dövlətimizin qorunması və onun tamamilə bağımsız və hür olması uğrunda mübarizədə birlik nümayiş etdirməlidir. Bu deyil bizim iradəmiz, mövqeyimiz. Və demək, Azərbaycana da bunun bir ucu deyil. Gedib oyunları oynamayaydılar vaxtında. Siz deyirsiniz, parlamentdə də var, gedib, ayrı qurumlarda da var. Gedib, gedib marinalar alıb, narkobizneslə, ondan sonra PKK-nın neftini satmaqla qara qüvvələrin məşğul olmayaydılar. Eyni zamanda gedib PKK ilə silah alverində, narkotik biznesdə iştirak eləməyədilər. Qarabağda ermənilərlə birlik olub, Azərbaycan dövlətində və ayrı-ayrı strukturlarında iştirak edib, onlarla birlikdə qara dünyanın işlərini görməyədilər. Əgər bunlar bu seçimi seçiblərsə, o cəza da onların haqqıdır. Bizim də haqqımız odur ki, bunların cəzalanmasını biz başa iştirakçısı və tələbkarı olaq.